şəhidlərimiz helə belə olmasın da. Başa düşdün mü mənim? Besmislinə olmasın. Yəni həqiqətən də şəhid olmağa dəysin ki, torpağımız alındı. Vətənimiz qayıtdı. İnan o qədər bax bayraqla gəzirəm. O qədər qürurluyam ki, şükürlər olsun ki, tərpəndik. Şükürlər olsun. Rusiya qarışmasa yaxşı olacaq. Sağ olsun Türkiyədə qardaşımızız kömək olub. Amma yəni biz elə özümüz təkbəsik yəni. Heç kim qarışmasa təkbətək olsa biz udacağıq. Dedənləri 7 dənə kənd alındı. Çox həyəcanlıyıq. Mənim özümün də bacımın balaca oğlu var ki 19 yaş var. Sonra öz yoldaşımın da yaşı 40'dır. Bilirik ki, əgər səfərbərlik olsa, canla başla onları yola salmalıyıq. Hal-hazırda inanmıram nəsə bir şey alaq. Həqiqi nəticələr gözləmirəm. Birincisi də ki, bizim tərəf əsl itkilərimizi yazmır. Yəni ermənilərin bütün itkiləri bizim... Mən erməni saytlarından girib oxuyuram, videolarda baxıram, hamısını görürəm ki, bizim nə qədər tankımız vurulub, nə qədər nəyimiz vurulub, hamısının adına qədər. Bizdə açıqlama yoxdur, hələ ki, inanmıram. Yəni, doğruluğun axırda görəcəyik. İstəyirəm ki, yanılım, fikirlərimdən səhv olun. Konkret dəqiq məlumat verilmir, həmişə bizdə yalan olub. Ona görə inamım yoxdur. İstəyirəm ki, ama bu dəfə inanmamağım yalan çıxsın, həqiq olsun. Balalarımıza yazığım gəlir. Yardan çəkildilər də, düzdür yoxsa o dəfə ondan qabaq. Nə qədər görə şəhidlərimiz öldü. Amma yenə çəkilməsinlər də qabağa. Mən elə fikirləşirəm. Amma analar da yazıqdır, evlad böyüdüblər. Mən elə özüm də anlayam, o boyda evlad böyüdmüşəm. Aparım vətən yolunda, düzdür deyirlər ki, deyəndə deyir ki, vətən yolunda şəhid olun. Abi vətən nə bilim, vətəni də qorumalısan da, Şah Qacar deyir, bu qılınc, deyir, çox da tərifləmə mənə vətəni, bu qılınc olmasa yiyərlər məni. Həqiqətən də belə şeylər olmazsa, vətəni həlbəttə hamısı alar əldən gedər. Mənə gəlir ki, bir neçə rayonu rahatlıqla götürə biləcəyik və sonluq olaraq məncə təslim alacaqlar kimi gəlir mənə. Yəqin ki, inşallah yaxşı olar o fikirlə, o ümidlə. O arzu ilə yaşamışıq bu neçə illəri. Yəqin ki, inşallah qalib gələrik, uzaq çıxarıq. Yəni, aradığımız şəhidlərimiz də bir dəfəlik gedib torpaqları alıb qayıtsaq, lap gözəl olardı. Yəni, bunu istəyirik. Başqa da ki, şəhidlərimiz, yəni, danışmaq olmur, adamın gözü də olur. Əmmoğlu hal-hazırda oradadır. Yəni, ondan xəbər gözləyirik. İnanırıq ki, yaxşıdır, sağ-salamatdır. İnşallah ki, sağ-salamatdır. Müharibə ilə bağlı, döyüşlərlə bağlı fikirlərim də budur ki, yəni tam olaraq axıra kimi gedə biləcək qüvvələrimiz var. Məncə də gedəcəyik bu dəfə. Bu dəfə yəni aprel döyüşləri kimi, Tovuz döyüşləri kimi qısa müddətdə olan deyil, sona qədər gedəcəyik. Qısa olmalıdır. Mənə elə gəlir qısa olmalıdır. Tezliyinə həll olunmalıdır. O uzatmağa mənası yoxdur, yeri yoxdur. 2016-nın aprelində mən iştirak eləmişəm, ehtiyatda olan zabitəm. Ona nisbətən yaxşı olacaq. Bu dəfə yarımçıq olmayacaq. Görünən o da öldü yəni. Görünən oldu ki, axıra kimi gələcək inşallah. Bu dəfə hamısı torpaqları alacaq inşallah. Hər şey yaxşı olacaq inşallah.